Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İndeksasiyadan sonra pensiyalardaki artımın ne kadar olacağı açıklanıb. Baku Vez Xəzər TV'ye istinadən haber verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Şöbə Müdürü Elnur Abbasov məlumat verib. Elnur Abbasov əlavə edib ki, artık artımlarla birgə pensiyaların verilməsinə başlanılıb. Onun sözlərinə görə proses bu həftənin sonunda yekunlaşacaq. Şöbə müdürü onu da bildirib ki, həyata keçirilən sosial islahat paketləri pensiya sahəsində Azərbaycanın reytinglərinin yüksəlməsinə səbəb olur. Ölkəmiz bugün həm minimum, həm də orta aylık pensiyanın alıcılıq qabiliyyəti baxımından MDB ölkələri və Gürcüstan üzrə sıralamada ilk yerdə minimum və orta aylık pensiyanın nominal məbləğlərinə görə ikinci yerdə qərarlaşıb. O bildirib ki, bu göstərici həyata keçirilən iqtisadi islahatların nəticəsidir. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi 153 xidmətindən 140-dan çoxu elektronlaşdırılıb. Yəni elektronlaşma səviyyəsi 90%-dən yüksəkdir.